Qısa fasilədən sonra LTV Present proqramında söhbət zamanı rubrikamızla yenidən qarşınızdayıq. Bugünkü qonağımız IELTS Expert ingilis dili müəllimi Sabuhi Bəşirov. O, müxtəlif yaş qruplarına ingilis dilini tədris edir. Bugün onunla xaricdə təhsil və dil öyrənməyin incəlikləri haqqında söhbət edəcəyik. Açığı, gülməsi də buradadır ki, ingilis dili mənim ən sevmədiyim fən idi məktəbdə. Delta əslində Cambridge Universiteti tərəfindən verilən diplomdur. Müəllim tələbənin psixologiyasını başa düşməlidir ki, onu dərs keçə bilsin açığı. Ən böyük məsələlərdən biri də vaxtdır. 10 dəqiqə oxusaz, bu yolu o 10 dəqiqəlik məsafə ilə azaldacaqsınız. Bir çox insana onlayn uyğun olmur. İstəyirlər ki, üzbəüz dərslər keçsinlər. Məni ən çox motivasiya verən, ən çox həvəsləndirən tələbələrimin nəticələridir. Hamıya salam, mən Sabuhi Bəşirov. Azərbaycan Sumqayıt şəhərində doğulmuşam və hal-hazırda Kanadada yaşayıram və Kanadada ingilis dili müəllimliyi fəaliyyətimə davam edirəm. Açığı, gülməsi də buradadır ki, ingilis dili mənim ən sevmədiyim fən idi məktəbdə və ingilis dili müəllimi olmağımın da çox maraqlı hekayəsi var. Teenager vaxtlarımda, yeniyetməli yaşlarımda həm valideynlərim, həm də bacım həmişə deyirdilər ki, bu uşaq neynəyəcək, gələcəkdə nə işlə məşğul olacaq. Ona görə qərara gəldilər ki, məni fərqli sahələrdə yoxlasınlar. Məsələn, üzgüçülük olsun, şahmat olsun, bir neçə dənə sahədə özümü yoxlamışam yeniyetməli yaşlarımda, amma heç birində təəssüf ki, uğurlu ola bilmədim ingilis dili kimi. İngilis dilində isə bir müəllimim oldu, tutor, özəl müəllimim oldu və o müəllim həqiqətən mənə nəinki müəllimlik, qardaşlıq elədi, Murad müəllim. Ona görə ingilis dilini ona görə mən sevməyə başladım və ondan sonra artıq Murad müəllimin sayəsində Ceyhun müəllimi tanıdım, o artıq mənə mentorluq eləməyə başladı və akademik ingilis dilində mənə dərslər keçməyə başladı və ondan sonra artıq mənə təklif elədi ki, sənin bacarığın var, sənin ingiliscən çox yaxşıdır və müəllimlik də eləyə bilərsən və mən müəllimlik təklif elədim. Tədris elədiyim ilk dərs 17 yaşımdaydı. Ondan sonra artıq illərdir ki, davam eləyirik dərslərə. Siz CELTA sertifikatlı və Delta kvalifikasiyalı müəllimsiniz. Bu sertifikatlar nə deməkdir və müəllim kimi sizə nə qazandırıb? Sertifikatlarıma və özümün təhsilinə gəldikdə isə mən ilk sertifikatım CELTA sertifikatı olub. CELTA sertifikatını Ceyhun müəllimin yönləndirməsi ilə başladım. 19 yaşım var idi və açığı CELTA müəllimliyə ilk giriş sertifikatıdır. Yəni belə deyək, əslində çox da belə giriş sertifikatı olmağına baxmayaraq çox hörmətli bir sertifikatdır, belə deyək. Buna da səbəb odur ki, çox çətindir, proqramı çox çətindir və çox CELTA nəzdində çox şeylər öyrənmək lazımdır. Çox proqramlar, metodologiyalar və s. və ilaxır. CELTA-dan sonra isə artıq Delta diplomu gəldi və açığı çətin məsələsi də oradaydı ki, Delta sertifikat deyil, Delta bir diplomdur. Çox müəllim və tələbə bəzən qarışdırır, bunu bilmirlər. Çünki Delta əslində Cambridge Universiteti tərəfindən verilən diplomdur. Cambridge Universiteti özü tərtib edir bunu və magistratura səviyyəsi ilə ekvivalentidir. Yəni, magistratura səviyyəsinin eyni kreditə sahibdir. Buna görə də çox çətin və çox ağır proqramdır və mən bunu deyə bilərəm ki, Delta'dan oxumaq, 2 il Delta oxumaq mənim həyatımın ən çətin anlarından biri idi. Amma buna rəğmən bitirdim, Delta diplomunu da aldım. Çünki ingilis dilini çox sevirəm və ingilis dili mən deyə bilərəm ki, bir nömrəli hobbimdir. Uzun illər tələbələrlə işləyən bir müəllim kimi, insanların ingilis dili öyrənərkən ən çox buraxdığı səhv nədir? Tələbələrin səhvinə gəldikdə isə tələbələrin elədiyi ən böyük səhv və özlərinə və ingilis dili irəliləyişlərinə eləyə biləcəyi ən böyük ziyan budur ki, həmən mükəmməl danışmaq istəyirlər və bu mümkün deyil. Çünki dil böyük bir prosesdir. Dil öyrənmək tələbənin həyat tərzi olmalıdır, lifestyle olmalıdır. Əgər sənin
lifestyle-ın deyilsə, sənin həyatında ingilis dili sənin həyatında bir rol oynamırsa, bu mümkün deyil. Və bu prosesi zövq alaraq, sevərək, əylənərək öyrənəndə bu dil öyrənmək prosesi o qədər də azalır. Çünki əgər siz zövq almasanız və sevərək oxumasanız ingilis dilini və yaxud da başqa bir dili, elə uzandıqca gedəcək, yəni o sonu yoxdur. Təəssüf ki. İngilis dilini öyrənmək istəyən, amma danışmağa çəkinən insanlara nə məsləhət görərdiniz? Demək, ingilis dilini öyrənmək istəyən, amma danışmağa çəkinən insanlara nə məsləhət? Bu, Elçin bəy, desəm, bu sualı xüsusilə özünüz əlavə eləmişsiniz orada. Sizə aiddir bu sual, çünki bayaq danışdığımız mövzuyla əlaqədardır. Bu barədə çox araşdırmalar edilib, alimlər tərəfindən. Çox kitablar və məqalələr yazılıbdır. Mən, məsələn, bayaq da dediyim kimi Delta oxuyarkən Cambridge Universitetində bizim müəllimlərimiz də, professorlarımız da bizə bu mövzunu həmişə danışırdılar. Psixologiya dərsini keçirdik biz Cambridge Universitetində. Tələbə psixologiyası çox vacib bir şeydir. Müəllim tələbənin psixologiyasını başa düşməlidir ki, onu dərs keçə bilsin açığı. Və bu da ən böyük problemlərdən biridir. Və bu problem məndə də var idi. Bunun ən böyük həlli mənim üçün budur ki, özünüzlə danışmaq. Özünüzlə danışmaq çünki insan özü ilə danışanda özü səhvini tutmur və ona ləzzət verir. Öz-özünə belə deyək, nəsə bir mövzu haqqında müzakirə aparmaq, mübahisə eləmək və mənim də öz-özündən utanmır. İnsan öz-özündən utanmır, bəli. Buna görə də məsləhətim bu olar ki, kino, kitab ingilis dilində, kitab oxuduqdan sonra, kinoya baxdıqdan sonra bunları özünüzlə müzakirə eləyin. Nə baş verdi, necə oldu? Və ən əsas sual budur ki, nə öyrəndim? Hansı söz öyrəndim? Hansı qrammatikanı öyrəndim və hansı frazanı öyrəndim? Ən önəmlisi də məsələn bu kinodan və bu kitabdan nə mesaj aldım, nəyi başa düşdüm? Bunu daima özünüzlə müzakirə eləsəz və daima özünüzlə danışsaz, belə mən həmişə bu barədə danışanda tələbələr elə bilir ki, deyirəm, güzgün qabağında danış. Belə bir şey, yəni mütləq deyil ki, güzgü olsun. Öz beyninizdə də danışa bilərsiniz. Bu sizə çox kömək eləyəcək. Gündə cəmi 20-30 dəqiqə vaxt ayıran biri dil öyrənmədə necə irəliləyə bilər? Bu sual bəlkə də mənə Kanadada ən çox verilən suallardan birincisidir. Çünki Kanadada ən böyük məsələlərdən biri də vaxtdır. Hamı işlə, güclə o qədər məşğuldur ki, nəinki dil öyrənməyə, hətta öz hobilərinə belə vaxt tapa bilmirlər. Bəzi insanlar 20-30 dəqiqə belə onlar üçün lüks ola bilər, hətta elə deyim. Elə tələbələrim də olubdur. Mən bu tələbələr həmişə bir şey məsləhət görürəm. Nə qədər vaxtınız varsa, nə qədər vaxt ayıra bilirsinizsə, o qədər vaxt ayırın. Məsələn, əgər siz günə 10 dəqiqə vaxt ayıra bilirsinizsə, günə 10 dəqiqə vaxt ayırın. Məsələn, bu 40 dəqiqə ayıra bilirsinizsə, 40 dəqiqə ayırın. İngilis dilini öyrənmək, belə deyək, akademik danışmaq və yaxud da mükəmməl danışmaq əgər bir yolun sonudursa, bunu belə düşünürsünüzsə və siz buradasınızsa, bu bir prosesdir. Və siz günə əgər 10 dəqiqə oxusaz, bu yolu o 10 dəqiqəlik məsafə ilə azaldacaqsınız. Yox, əgər günə məsələn 3 saat hazırlaşsanız, 3 saat məsafəni azaldacaqsınız. Bu da ki, bəzi insanlarda belə deyək ki, şanslı olurlar. Çünki ətraflarında ingilis dili danışan olur. Məsələn, bəzi insanların işində ingilis dili danışılır və bu onlar üçün çox xoş olur ki, ingilis dilini həm işləyib, həm də ingilis dilini improve edirlər. Amma çox təəssüf ki, bu hamı bu qədər şanslı deyil. Mənim çox tələbələrim olub ki, Rus dilli insanlarla çalışırlar, türk dilli insanlarla çalışırlar. Təbii ki, onlar üçün daha çətindir. Amma dediyim kimi, günün sonunda nə qədər vaxt ayıra bilsəz, o qədər vaxt ayırsanız, yenə də ingilis dilinizə xeyir vermiş olacaqsınız. Həyatınızda fiziki çətinliklər olsa da, siz həm təhsil alıb, həm də peşəkar karyera qurmusunuz. Sizə güc verən nə olub? Mən buna inanıram ki, həyatda məhdudiyyətlər çox imkanlara yol açır. Çünki mən bunu öz həyatımda görmüşəm. Ən əsası da onda olub ki, mənim məsələn fiziki məhdudiyyətim olmağına baxmayaraq, həmişə tələbələrim mənə deyib ki, sizə təbii müəllim, sizə biz həmişə baxıb motivasiya götürmüşük və sizə həmişə bizi ingilis dili öyrənməyə motivasiya eləyirsiniz.
Və bu mənə çox sevindirici bir amildir mənim üçün. Və mənə güc verən də həmişə əlbəttə ki, ailəmin mənə olan dəstəyi olub, valideynlərin başda olmaq üzrə. Ailəmin və dostlarımın mənə verdiyi güc, dəstək olub ki, mənə həmişə bu məsuliyyət hissini verib ki, mən həyatda nələrsə nail olmalıyam, həyatda nəsə bir nailiyyətim olmalıdır və həmişə bu yolda ilərləmişəm. Bugünkü gündə isə bunu deyə bilərəm ki, məni ən çox motivasiya verən, ən çox həvəsləndirən tələbələrimin nəticələridir. Hər tələbənin məsələn bir müddətdən sonra, bu 3 ayda ola bilər, 5 ayda ola bilər. Məsələn, bir tələbə mənə zəng edib deyəndə ki, Səbuhi müəllim, sizin sayənizdə mən bu gün məsələn getdim, belə deyək də, insurance şirkəti ilə, sığorta şirkəti ilə özüm danışa bildim artıq və mən çox xoşbəxtəm. Bu, mən deyərdim ki, bir müəllimin ən xoşbəxt olduğu andır. Kanadaya gəlmək həyatınızda hansı dəyişiklikləri yaratdı? Kanadanın ən böyük fərqliyi bunu deyərdim ki, accessibility-sidir. Yəni belə deyək ki, fiziki məhdudiyyətli şəxslərə açdıqları yollardır, belə deyim. Tək yəni bunu mən fiziki yol mənasında demirəm. Yəni şanslar olsun, imkanlar olsun, bunlardan bəhs edirəm. Və mənim üçün də əlbəttə ki, fiziki məhdudiyyətli bir şəxs olaraq ən böyük rolu burada oynandı ki, istədiyim vaxt istədiyim yerə gedə bilirəm, özümü burada belə deyək ki, cəmiyyətin də bir parçası kimi hiss edə bilirəm. Ən böyük fərq bunu deyərdim kəsinliklə. Hədəfləriniz haqqında nə demək istəyərdiniz? Məsələn, mənim ən böyük hədəfim, ən böyük arzularımdan biri öz dil kursumun olmağıdır və bunu ümid eləyirəm ki, bu ilin sentyabrında reallaşdıra biləcəyik və Bastion School olaraq dil kursumuz fəaliyyətə başlayacaq. Təbii ki, mən onlayn dərsləri çox sevirəm, sevənlər də var, amma bir çox insana onlayn uyğun olmur. İstəyirlər ki, üzbəüz dərslər keçsinlər və Kanadada da bu biraz çətindir, amma mənim ən böyük hədəfim budur ki, insanlara Azərbaycan stilində olan o dil kursunu verə bilməkdir ki, insanlar biz kursa gedirik deyib dərslərə gəlsinlər. Ümid edirəm sentyabrdan bu dərslər başlayacaq. Bastion School-la bunu əldə edə biləcəyik. Tamaşaçılarımıza, xüsusilə də xarici dil öyrənmək istəyənlərə nə demək istərdiniz? Mən hər kəsə bu mesajı vermək istəyərdim ki, həyat qısadır və həyatdan zövq almaq lazımdır. Amma həyatdan zövq almaqla yanaşı, həyatda produktiv nələrsə də eləmək lazımdır. Bu çox vacibdir və bir insanın, mən belə düşünürəm, mənim şəxsi fikrimdir ki, özünə eləyə biləcəyi ən produktiv şeylərdən biri də dil öyrənməkdir. Özəlliklə ingilis dili, çünki ingilis dili dünyanın hər yerində danışılır və çox önəmlidir. Özəlliklə əgər Kanadada yaşayırsınızsa, bu qaçınılmazdır. Əlbəttə ki, siz dil öyrənəməyə də bilərsiniz Kanadada yaşadığınız halda, çünki burada belə şeylər olur, bəzi insanlar danışmır, amma ümumi cəmiyyətə qaynıb qarışa bilməyəcəksiniz və bu sıxıntıları daima çəkəcəksiniz. Dil bilməmək, hamıdan kimdənsə asılı olacaqsınız, gəl mənə filan kəs kömək elə, o bir dənə bunu tərcümə elə. Ona görə ən böyük məsləhətim olardı ki, mütləq ingiliscə öyrənin və bu sizə çox böyük uğurlar gətirəcək, gələcəkdə həm də rahatlıq gətirəcək. Özəlliklə Kanadada yaşayan insanlara və tək bu Kanadada yaşayan insanlara aid deyil, dünyanın hər bir yerində olan insanlara, Azərbaycanlılara məsləhətim bu olardı. İngiliscə öyrənin, hamı danışa bilirsə, siz də danışa biləcəksiniz, narahat olmayın. Beləliklə, bugünkü verilişimizin sonuna gəldik. Azərbaycanın müstəqillik gününə həsr olunmuş bugünkü proqramımızı izlədiyiniz üçün sizə təşəkkür edirik. Verilişimizi sosial şəbəkələrdə izləməyi, bəyənməyi və dostlarınızla paylaşmağı unutmayın. Siz bizi Facebook, YouTube, Instagram və sosial platformalarda LTV Presents adı ilə tapa bilərsiniz. Növbəti verilişlərdə görüşmək ümidi ilə. Sizə xoş günlər arzu edirəm. Sağ olun, salamat qalın.